Azadlık! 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 20 var. Desene kaka. Göstereceğim size. Bespan'ı öldürdüler. İlham Əliyevin kızının dallağını yalayan, küt doğuzduran Petuh Emin Ağalarov bunun ölüm emrini vermişti. Artık yoktur. Azərbaycanda Bespan ləqəbi Elvin Hidayət oğlu adlı bloger var idi. Kumarla ve narkotiklə mübarizəyə yönəltmişdi fəaliyyətini. Ve onun çok büyük izleyici kütlesi var idi, milyonlarla. Xüsusən də bunlar tələbələr və məktəblilər, gənclər idi. Bu adam əvvəlcə Gəncə polis reisi, polis general mayoru Teymur Hacıyevin hədəfinə gəlir. Bu blogeri qara siyahıya salırlar, ona təzyiqlər edirlər. Bəylər Əyyubovun özü, ətrafı və ona bağlı Gəncənin polis reisi general mayor Teymur Hacıyev. Daha sonra İlham Əliyevin qumar biznesini idarə edən Emin Ağalarov blogerin ortadan götürülmesi için gösteriş verir. Emin Ağalarov gösteriş verir ki bu blogerin faaliyetini dayandırtırın. Blogerin ailesini de ölümle hədələyirlər. Blogeri ilk əvvəllər möhkəm şəkildə döyülür. Daha sonra onu ailesini öldürəcəyi ilə hədələyirlər. Anasını polisə apartdırırlar. Anasını ölümle hədələyirlər. İlham Əliyevin ex damadı Emin Ağalarov. May ayında mən bu barədə danışdıktan sonra bloger Emin Ağalarovun gösterişiyle 2-3 günlük ortalığa çıxır. Daha sonra yine yoxa çıxartdılar. İran-İsrail müharibəsinə ara qarışdı və digər hadisələrlə baş qarışdı. Bloger Bespan diqqətdən, xüsusilə mənim diqqətimdən yayındı və bu adamdan, yəni Bespandan artıq xəbər yoxdur. Ölüb ya işgəncə altında olduğu, hələ də sağ olduğu bilinmir. En yakın adamları, ailesi bile bundan habersizdi. Dəqiq bildiğimiz budur ki, Emin Ağalarov gösteriş vermişti ki, onu ortadan götürün. İlham Əliyev ailesine yakın adam mənə dedi, bildirdi ki, Emin Ağalarov öz başına qərar verməyib. Bu adamın ortadan götürülməsi Mehriban Əliyeva və Leyla Əliyeva ilə masa arxasında məsləhətdən sonra bu qərar verilib. Bespanın öldürülməsi qərarı. Blogerdən xəbər yoxdur. İndi 10 gün vaxt qoyuruq. Əgər bu bloger ortalığa çıxmasa, sağ olması barədə məlumat verilməsə, onun fəaliyyəti vacib deyil. Əsasən sağ olmasını bilmək istəyirik. Əgər ondan xəbər alınmasa, demək ki, aldığımız məlumat düzdür. Bespanı Mehriban Əliyeva öldürtdürdü Emin Ağalarovun xahişi ilə. Əliyevin özün, Mehribanı, Leylanı, Arzunu, Emin Ağalarovu, Eminin atası Araz Ağalarovu, Eminin anasını, Əli, Mikail, Əminəni, Əliyevin digər nəvələrini nə günə qoyacağıq? DTX və polis generalları və prezident mühafizə rəisi Fərid Ələsgərovu bu adını çəkdiklərimin hamısını pis günə qoyacağam. 10 gün vaxt verirəm. İğrənc formada cinsi orqanıma, şəkillərini çıxarıb cinsi orqanıma soxacağam. Mən birbaşa Bespanın işgəncə otağından şəkil paylaşmışdım. Yadınızdadırmı? O şəkili təkrar paylaşıram. Bu bir xəstəxana kravatı deyil. Bu bir işgəncə kravatıdır. Orada yatan Bespandır. Bespanın ayaqları bağlıdır. Bespanın əlləri bağlıdır. O aparat da lazımı volt cərəyanı bədəninə ötürmək üçündür. Bespanın sifətindəki kızartıları aydın görürsünüz. Bu bir işkence aparatıdır. Bespan ölümcüldür. Lotu dediyin Qarabağda əldə silah daraqla, istəmirsən üzdən iraq, yaxşılarla maraqlan. Show biznes bitdi dedik TikToka başlamazdan, pozğunluğu təbliğ edən çox qazanır savaddan. Yayıncılar banduruşa, dəstəkçisi fişi, Poti köhnə patrişka, hıqı hələ naşı. Legəndə sataşırlar, çıxmır axı başı. Həyatınız yalan, yediyiniz haram, dağdacı hala. Qumar təbliğ edənlərin qeyrətinə salam. Boyum olardı dizdən, qırılı dallı evimizdə. Yadına gəlir qeyrət şərəf vardı, nə qalıb əlinizdə? Açığı çox gülməlidir, söyülməlidir, döyülməlidir, ölməlidir, bilməlidir. O dünya var, gedməlidir, gəlməlidir, sürünməli. Haqqı bilən kamil olar, kamil olar, alim olar, daim olar. Qarşı gələn zalim olar, doğru yola yönəlməli, çönməlidir, dinləməlidir, hər nə varsa silməlidir. Sosialda gördüyünüz canlılarda ağciyərdir partladanlar, fala baxanlar, kart tutanlar, patı qoyanlar, narkomanlar. Qızla aylığın danışanlar, sonra gedib barışanlar, ata oğla qarışanlar, canlılardı yarışanlar. Sonra baxın keçəcəkdir darıxmağın, karıxmağın, tez-tez özün bıraxmağın, tövbə edin bağışlayar. Şah damarından da yaxın, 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 şah damarından.